Özümüzü Avropalılarla bir götürüb onlara oxşamağa çalışsaq da, təkcə yol mədəniyyətinə görə belə müqayisə aparmaq düzgün deyil. Məsələn, Hollandiyada hətta dayanacaqda olan, lakin qapıları artıq bağlanmış avtobusa heç kim yaxın getmir. Bizdə isə yararsız halda olan dayanacaqlar, avtobusu dayanacaqdan kənar saxlayan sürücülər və elə dayanacaqdan kənar dayanan sakinlər. Bəli, bura Bakıdır. Avtobus dayanacaqlarının məkanı bura olsa da, avtobuslar dayanacaqdan xeyli uzaq məsafədə saxlayırlar. Bir neçə dayanacaqda apardığımız müşahidələr onu deməyə əsas verir ki, paytaxtda nə sürücülər, nə də sərnişinlər öz yerlərini bilir. Hamı da özünə haqq qazandırır. Dayanacaq buradır. Onda dayanacaqdan o taksiləri götürürüm, mən də gəlim yanımda. Hə? Piyada keçidi arxadadır. Dayanacağa baxın. Biz kameranı çör, bax ora. Taksilərə bax, balaca maşınlara bax. Mən harada dayanmalıyam? Yolun ortasında. Bax şu boş yer var, qabağında maşın var da, onun da qabağında maşın var. Dinən şoförləri orada saxlasınlar, biz də orada dayanaq. Cəmaatı da nəzərə alındı. Hamı burada dayanır, bizə məcbur burada. Avtobus orada saxlasa, orada dayanarıq. Burada saxladığı üçün də burada dayanırıq. Marşrutlar əgər orada saxlasaydı, hər kəs əgər burada dayanardı. Qayda qanuna əməl etməyən sürücülərdən bəzilər isə sualımızdan belə yayındı. Dayanacaq qalır. Paytaxtda elə yerlər də var ki, burada dayanacaq ümumiyyətlə yoxdur. Bu yerdə isə avtobus dayanacağı olmasa da, vətəndaşlar dayanıb avtobus gözləyirlər. Baxmayaraq ki, həm sərnişin, həm də sürücülər burdan dayanacaq kimi istifadə edir. Şəhərdə bəzi dayanacaqların da vəziyyəti qənaətbəxş deyil. Gördüyünüz bu dayanacağın şüşəsi qırılıb yerə tökülüb, oturacaqları əyri vəziyyətdədir və üstünü qalın kir qatı bürüyübdür. Belə dayanacaqlardan isə vətəndaşlar istifadə etmir. Dayanacaqları bu hala kimin salması məlum deyil. Baxmayaraq ki, buradakı monitorda kamera var. Dayanacaqları pis günə qoyanları tapmaq bir yana, buranı təmir etmək deyəsən, adiyyəti qurumların yadından çıxıb. Məsələyə münasibət öyrənmək üçün dəfələrlə Nəqliyyat Nazirliyi ilə əlaqə saxlasaq da, sualımızı cavablandıran tapılmadı. Təbii ki, dayanacaqların səliqə-səhmanına müvafiq qurumların işçiləri baxmalıdır. Amma günahı təkcə bu sahəyə baxanları da axtarmaq ədalətsizlik olardı. Dayanacağı sındıran da, onu çirkləndirən də biz vətəndaşlarıq. Hamıdan əvvəl özümüz ətrafımıza nəzarət etməliyik. Çünki həmin yerə sabah da qayıdacağıq. Şirin Abbasov, Vüsal Vidadəoğlu, Yurt Xəbər.